Sənaye obyektlərində nəzarətin səmərəliliyinin artırılması, təhlükə törədə biləcək halların proqnozlaşdırılması, profilaktik tədbirlərin görülməsi və təhlükə potensialı obyektlərdə çalışan işçilərin bilik səviyyələrinin artırılması. Bütün bunlar Fövqəladə Hallar Nazirliyinin Dövlət Əməyin Mühafizəsi və Təhlükəsizlik Texnikası Elmi Tədqiqat İnstitutunun fəaliyyət istiqamətinin əsasını təşkil edir. Burada institutun təlim-tədris otaqları yerləşir. Otaqlar müasir tələblərə cavab verən avadanlıqla təchiz edilib. Burada eyni anda 90 nəfərdən çox iştirakçıya tədris keçirilməsi üçün hər cür şərait var. İmtahan otaqları xüsusi proqram təminatı vasitəsilə 15 nəfərin eyni anda imtahan verə biləcəyi kompüter avadanlıqları ilə komplektləşdirilib. Əksəriyyət burada yanında satan mühəndisləridir və öz idarələrində, öz təşkilatlarında bu işçiləri öyrətməlidirlər. Burada trenajordan məşqələrin keçirilməsinin əsas vacibliyi ondandır ki, yerini düz təyinləmək ürəyin ailəsinin, bir də təzliqi düzgün seçmək. İnstitutun fəaliyyətində əsas məqsəd də elə budur. Dağ mədən sənayesində təhlükəsizliyin təmini, təhlükəsizliyə dair məlumatları toplayaraq analiz etmək. İnstitut AZS ISO 17020 müxtəlif növ inspeksiya orqanlarının xidmət göstərən standart meyarına uyğun olaraq akreditasiya olunmuşdur. Bununla bağlı cari ilin aprel ayında Azərbaycan Akreditasiya Mərkəzi tərəfindən institutumuzda audit keçirilmiş, bütün fəaliyyət istiqamətlərimizə uyğun dəyərləndirmə aparılmış və akreditasiya atestatı verilmişdir. 58 istiqamətdə təlimlər təşkil olunub, bunlardan hündürlükdə işlərin təhlükəsizliyi görülməsi üzrə, kanatla yanaşma sistemi üzrə, kran operatorları, qazanxana operatorları kimi peşələr üzrə də təlimlərimiz var. Qeyd edək ki, institutun binası bu yaxınlarda təmir olunub və istifadəyə verilib. Səkinə Hacıyeva, Bağır Kərimov, ATV Xəbər.